Rəqəmsal bacarıqlar layihəsi üzrə yeni tədris ilinə hazırlıq işləri davam etdirilir. Bu il layihə təxminən 120 məktəb üzrə 70 min şagirdi əhatə edəcək. Layihənin məqsədi şagirdlərdə alqoritmik düşüncə və məntiqin, layihə bacarıqlarının inkişafı və proqramlaşdırmanın əsaslarının öyrədilməsidir. Gənclərə, yəni tələbələrə, şagirdlərə proqramlaşdırmanın əsaslarını, eləcə də məntiq, tənqidi düşüncə, alqoritmik düşüncə, layihələr, müstəqil şəkildə layihələri işləmək bacarıqları kimi 21-ci əsrin bacarıqlarını öyrədilməsidir. Ötən ildən fərqli olaraq bu il 4-cü, 5-ci, 6-cı, 7-ci sinif şagirdlərinə rəqəmsal bacarıqlar layihəsi üzrə dərs keçiriləcək. Rəqəmsal bacarıqlar proqramının rəhbəri Fəxri Qurbanov bildirib ki, bu fən üzrə dərslər informatika fənninin əsasında keçirilir. 5 il ərzində layihənin bütün ölkəni əhatə etməsi nəzərdə tutulub. İnformatika fənninin yeni formatda tədrisi üzrə pivot layihədir, rəqəmsal bacarıqlar layihəsi. Və həmin bu fən üzrə dərsləri tədris edən 650-dən çox müəllim təhsil işçilərində Şəkər İnkişafı İnstitutunun əzində təşkil olunmuş ixtisas artırma təlimlərində iştirak edir. İntensiv təlimlər keçirilir onlar üçün həm yeni məzmun üzrə, həm də ki, eyni zamanda təhsildə innovativ texnologiyalar əvarə təhsil mərkəzi ilə bərabər biz həmin müəllimlərin İKT bacarıqlarının artılması üzrə təlimləri keçirik. Layihə təhsil alanlara yeni texnologiya və rəqəmsal bacarıqları təcrübədə öyrənməyə, proqramlaşdırmanın sirlərinə bələd olmağa imkan yaradır. Layihədə iştirak şagirdlər üçün vacibdir. Məcburidir, bəli. Yəni biz layihəyə qoşduğumuz məktəblərdə, bu isə 120 məktəb deməkdir. Həmin məktəblərdə informatika, ənənəvi informatika fənninin əvəzinə yeni fən, yəni rəqəmsal bacarıqlar pilot layihəsi çərçivəsində yaradılmış məzmun üzrə dərslər keçirilir. Dərslər həftədə 2 saat olmaqla tam olaraq praktiki şəkildə keçirilir. Yəni sözü gedən məktəblərdə 350-dən çox yeni əlavə İKT sinifləri sinif otaqları təchiz olunmuşdur, yəni yaradılmışdır. Yüksək sürətli internet xətləri təmin olunmuşdur. Təhsil Nazirliyindən layihəyə yeni qoşulmuş 50 məktəbin təxminən 150 sinifində Azərbaycan təhsil şəbəkəsinin operatoru olan şirkət tərəfindən 3000 ədəd kompüter texnikasının quraşdırılması və şəbəkəyə qoşulması üzrə işlər həyata keçirilir. Qeyd edək ki, 2019-2020-ci tədris ilində Bakıda 25, Sumqayıtda 10, Mingəçevirdə 5, Şamaxıda 5, Gəncədə də 5 məktəbin rəqəmsal bacarıqlar layihəsinə cəlbi nəzərdə tutulur.